Mən qısaca məlumat verim tədbirlə bağlı. Bu demək ki, Jurnalist Ekspert Mərkəzi Azərbaycan Respublikasının Prezidenti yanında Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyələşdirdiyi layihə həyata keçirilir. Diqqət düşmən mətbuatıdır adlı bir layihədir. Layihənin mahiyyəti demək düşmən mətbuatında yayılmış məlumatlara istinad və eyni zamanda təxribat xarakterli informasiyaların Azərbaycan mətbuatına da ayaq açması kimi məsələlərin, demək, problemlərin həllinə həsr olunubdur. Layihə aprel ayının 1-dən demək olar ki, başlamışıq. İlk mətbuat konfransı da bugünə təyin olunubdur. Layihə dövlət qurumlarından, xüsusən Müdafiə Nazirliyi ilə birgə həyata keçiriləcəkdir. Mən istərdim ki, layihənin tam mahiyyəti və ümumiyyətlə gedişatı, hansı işlərin görüləcəyi ilə bağlı daha ətraflı məlumatı Jurnalist Ekspert Mərkəzinin sədri Ceyhun Musaoğlu versin. Tədbirə dəvət olunmuşsunuz, gəldiyiniz üçün biz sizə minnətdarlığımızı bildiririk. Və biz hamımız burada jurnalist qan demək olar təmsil edirik. Burada döyüşçülərimiz var, bizim Müdafiə Nazirliyinin nümayəndəsi var, bizim millət vəkilimiz var. Və bu təbii ki, fəxarət verici məqamdır ki, biz hamımız hansısa bir məqamda bir yerdəyik. Niyə biz bu layihəni həyata keçirməyi düşündük və bu davamlı olsun deyə yola çıxdıq? Bildiyiniz kimi bizim öz ata-baba yurdlarını ziyarət eləməyə gedən 3 bizim insanımızı orada birini qətlə yetirdilər, sonra həbs elədilər. Və həmin dövrdə saytlardan biri, belə deyək, bir neçə kiv orqanında belə məlumat getdi, Azərbaycanlı diversantlar tutuldu. Kəlbəcərdə Azərbaycanlı diversantlar tutuldu. Bunu bizim saytlar manşetə verdilər. Və təbii ki, azdan çoxdan mən də əskərlik görmüş adamam. Mən başa düşündüm ki, bu tamamilə kökündən yanlışdır. Çünki bu erməni mətbuatı üçün diversantdır və birinci olaraq xəbəri onlar qoyublar. Biz onu diversant yox, biz onu öz ata-baba yurduna gedən şəxs kimi təqdim eləməliyik. Necə ki, bizim Xarici İşlər Nazirliyi, o cümlədən digər müvafiq qurumlar belə də elədilər. Təsəvvür edin, erməni mətbuatının məlumatının təxribatına uyduq və anındaca IP xətrinə, yəni bu xəbəri daha çox mən qoydum, sensasiya xətrinə, heç nəyin fərqinə varmadan belə bir addım attıq. Və bir müddət keçdi, bu davamlı xarakter aldı. Hətta Müdafiə Nazirliyinin mətbuat xidmətindən də dəfələrlə bu tipli bəyanatlar, açıqlamalar yayıldı ki, düşmən mətbuatına istinadda olduqca ehtiyatlı olub. Sonra ardından bir müddət keçdi, cənab Ramiz Mehdiyev bununla bağlı çox geniş bir tədbir keçirdi və orada bütün jurnalistləri topladı və orada bir daha Azərbaycan hökumətinin, Azərbaycan dövlətinin mövqeyini açıqladı ki, olmaz, biz ordu olaraq, biz dövlət olaraq, biz vətəndaş olaraq Ermənistana, ermənilərə, Ermənistan ordusuna qalib gəlirik. Bu bir mənalıdır. Amma biz mətbuat olaraq ucuzmal deyirik, çünki bugün dünyanı təbliğat idarə edir, bugün dünyanı informasiya idarə edir. Biz onları ucuza bilməliyik, amma ona görə ki, bizim jurnalistikada güclüdür. Sadəcə olaraq bəzi yanlışlıqlar, bəzi qanunu bilməməkdən irəli gələn, yasaqları bilməməkdən irəli gələn yanaşmalar bizi Ermənistan mətbuatına ucuzdura bilər. Amma biz bunun qarşısını almalıyıq. Sonra cənab prezident İlham Əliyev bildiyiniz kimi bu sahəni tənzimlənməsi üçün sərəncam imzaladı. Sərəncamda demək olar ki, bütün bəndlərlə kimə nə tapşırılır? Bunun qarşısını almaqdan ötürü biz nəyin əməliyik? Bunların hamısı tövsiyə, tapşırıq və qanun çərçivəsində cəmiyyətə təqdim olundu. Və bundan sonra biz düşündük ki, jurnalistikanı belə deyək, bir qədər sirkələməkdən ötürü belə bir layihə həyata keçirək diqqət düşmən mətbuatıdır. Yəni biz mütləq düşmən mətbuatına münasibətdə diqqətli olmalıyıq. Facebook səhifəsi yaratdıq, Facebook səhifəsində düşmən mətbuatında gedən, onların əleyhinə olan xəbərləri verdik, bizim ordu quruculuğunda gedən inkişafı verdik, bizim cənab Müdafiə Nazirimizin çox əzəmətli, bütün insanlara ruh verən çıxışlarını dərc elədik və bu proses davam edir. Sonra da düşündük ki, sizinlə bircə belə bir mətbuat konferansı keçirək və bu mətbuat konferansı mənim və biz danışmağım üçün deyil. Bu sadəcə olaraq biz bir yerdəyik. Bizdə burada döyüşçülər var, dediyim ki, millət vəkili var, Müdafiə Nazirliyinin nümayəndəsi var, jurnalistlərimiz var. Biz neyləyək, necə yazaq və necə davranaq? Amma qanunlar da var. Dövlət sirri haqqında bildiyiniz kimi qanunlar var. Biz bu qanunlardan dəqiq çıxarışlar götürdük və bu çıxarışlar yəqin ki, indi hazırlanır. Çatdırsaq, biz indi sizə onu təqdim edəcəyik. Bu çıxarışlar böyük formatda, belə deyək, 90-ın 60-a, belə bir böyük formatda çərçivəyə salınacaq və redaksiyalarda biz görüşlər keçirəcəyik. Həmin o çərçivəni biz divardan asacağıq.
jurnalist nəyi yaza bilər, nəyi yaza bilməz. Dövlət sirri. Dövlət sirri ilə bağlı, təbii ki. Nə dövlət sirri sayılır, nə dövlət sirri sayılmır. Təbii ki, biz hamımız onu oxumuşuq və yazılarımızda biz ona əməl eləməyə çalışırıq. Amma Nizat müəllimlə biz onu hazırlayanda qəribə bir nüansla qarşılaşdıq. Hətta iqtisadi məqamlar var ki, biz onu yazmamalıyıq. Hətta dövlətlər arası saziş pozulanda bunun pozulması ilə bağlı biz xəbəri yazmamalıyıq. Yazacağımız təqdirdə filan qurumlar bizə yasaq qoya bilər. Təsəvvür edirsinizmi? Hökumətlər arası saziş başqaymış, dövlətlər arası saziş başqadır. Biz bunların hamısını qatışdırmışıq. Yəni söhbət ondan getmir. Yəni mən demirəm qatışdırmışıq, amma qatışdırmayaq. Biz istədik ki, indidən həyəcan təbili çalaq və siz də bizə dəstək olasınız. Bu yolda daha hansı addımları atmaq olar ki, Azərbaycanın hər mənada qüdrəti, Azərbaycanın hər mənada inkişafı, laf belə deyək ki, düşmən, biz bizim təəssüf ki, düşmənli xalqıq, bizim düşmənimiz var, düşmənlərə uduzmasın, düşmənlərə biz, yəni heç olmasa bu mətbuat məsələlərində də düşmənlərə qalib gələ bilək. Sizin indi nə sözünüz olsa, biz bununla bağlı diskusiyalar aparacaq.